السلام عليكم ورحمة الله وبركاته. بسم الله والصلاة والسلام على رسول الله. أما بعد. Bugün inşallah İmam Nevevi'nin 40 hadis kitabından 25. hadisi götüreceğiz inşallah. 25. hadis böyledir ki, Ebu Zer radıyallahu anhu rivayet edilir ki, Peygamber sallallahu aleyhi ve sellemin sahabelerinden bir deste insan Peygamber sallallahu aleyhi ve sellemin yanına gelirler ve şikayet edip deyirler ki, ya Resulallah, varlı kardeşlerimiz bizi savabda ötüb keçiblər. Yani bizden çok savab kazanırlar. Onlar da bizi kimi namaz kılırlar. Onlar da bizi kimi oruç tuturlar. Ancak deyir, onlar mallarının en güzel olanından Allah yolunda sədəqə verirlər. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, məgər Allah sizin için sədəqə verəcəyiniz bir şeyler hazırlamayıb mı? Həqiqətən də hər bir təsbih, yəni Subhanallah demək sədəqədir. Və hər bir təhmid, yəni Elhamdülillah demək sədəqədir. Və hər bir təkbir, yəni Allahu Ekber demək sədəqədir. Və hər bir təhlil, yəni La ilahe illallah demək sədəqədir. Yaxşılığı əmr etmək sədəqədir. Pislikdən çəkindirmək o da sədəqədir. Və sizlərdən birinizin öz həyat yoldaşı ilə yaxınlıq etməsi o da sədəqədir. Sahabeler deyir ki, ya Resulallah, bizlerden biri öz hayat yoldaşı ile yaxınlıq edir ve buna göre de savab mı kazanır? Peygamber sallallahu aleyhi ve sellem deyir ki, məgər o bu yaxınlığı haram yolla etsə günah kazanmazdı mı? Eləcə də halal yolla etdiyinə göre savab kazanır. Hədisi İmam Müslim öz səhihində rivayet edib, rahimahullah. Deməli, hədisdən görünür ki, sahabeler yani, savab kazanmaqda həris idilər. Onların gəlib Peygamber sallallahu aleyhi ve selleme şikayet eləməsi ki, varlılar bizden daha çox savab kazanırlar, onlar buna qibtə eləyirdilər. Onların qibtəsi onda deyildi ki, yəni onların pulu var, bizim pul yoxdur, onların yaşayışı yaxşıdır, bizim yaşayışı yaxşı deyil, onların cüzaranı yaxşıdır, bizim cüzaran yaxşı deyil, xeyr. Məsələ o deyildi. Məsələ o idi ki, onlar sədəqə verə bilirdilər, amma bunlar sədəqə verə bilmirdilər və sədəqə verdiklərinə görə də onlar daha çox savab kazanırdılar. Və onların da şikayəti bu idi. Və bildiyimiz kimi də iki şeydə həsəd eləmək, qibtə eləmək olar. Ümumiyyətlə, həsəd haramdır, əsl olan budur ki. Həsəd nədir? Həsəd müsəlman qardaşında gördüyün bir neyməti təmənna eləyirsən ki, Allah onu ondan götürsün. Bu həsəddir. Və həsəd nəinki müsəlmana, kafirə belə həsəd eləmək olmaz. Yəni, kafirdə belə yaxşı şey görsən, ona belə həsəd eləmək olmaz, o ki qaldı müsəlmana. Çünki həsəd eləmək müsəlmanın əxlaqından deyil. Həsəd Necə ki, Allah subhanahu taala Quran-ı Kerim'de vəsf edir yahudiləri, həsəd yahudilərin sifətindəndir. Həsəd müsəlmanların əxlaqından deyil. Ancaq iki şeydə həsəd eləmək və yaxud da qibtə eləmək olar. Bunlar hansıdır? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Deyir, birincisi o şəxsdir ki, Allah ona Quran öyrədib. Və o da o Quranı gecə-gündüz oxuyur. Və qonşusu da ona baxıb deyir ki, kaş ki ona verilənin misli mənə də veriləydi, mən də onun kimi bu gözəl əməli eləyərdim. İkinci kəs də, hansı ki ona qibtə eləmək olar, Allah ona çoxlu var dövlət verib və sən də baxıb, o da Allah yolunda xərcləyir bunu və sən də baxıb deyirsən ki, kaş ki ona verilənin misli mənə də veriləydi, mən də onun kimi xeyr əməl eləyərdim. Yəni bu iki şeydə qibtə eləmək olar, o da necə qibtə eləmək? Yəni sən həsəd eləyib demirsən ki, Allah ona Quran verib, var dövlət verib, onunla alsın, xeyr. Sən də qibtə eləyib deyirsən ki, kaş ki ona verilənlər mənə də veriləydi və mən də bu gözəl əməl sahiblərindən olardım. Və hədisdə sahabələr nə deyir? Deyir, onlar da bizi kimi namaz qılırlar və bizi kimi oruz tuturlar, varlılar. Yəni, bu da onu göstərir ki, bədən əməllərində yəni, insan istər varlı olsun, istər kasıb olsun, onun savabı eynidir. Subhanallah, dünən mənə belə bir qəribə sual gəlmişdi. Qardaş sual yazıb göndərib ki, deyir, əgər Allah subhanallah bu dünyada kiməsə maddi imkan veribsə, o qiyamət günü cənnətə gedə bilərmi? Yəni, bunun heç bir fərqi yoxdur. Yəni, insan ibadət elədikcə, salih əməllər elədikcə o savabını qazanır. Fərqi yoxdur, sən dünyada varlısan və yaxud da kasıbsan. Yəni varlıq da, kasıblıq da bu sənin üçün dünyada bir imtihandır. Əgər üzü ağ çıxarsansa, yəni sabah da qiyamət günü üzü ağ olarsan. Sonra başqa bir rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlirlər. Buna bənzər bir rivayətdə kasıb mühazirlər deyirlər ki, ya Rasulallah, varlı qardaşlarımız bizi savabda ötüb keçiblər. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizə elə bir şey öyrədim mi ki,
siz onu eləsəz, sizi ötüb keçənlərə çatarsınız və sizdən sonra gələnlər sizə çata bilməzlər və siz də insanların içində ən xeyirliləri olarsınız. Sahabələr deyir ki, bəli ya Rasulullah. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hər namazdan sonra 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah, 33 dəfə də Allahu Ekber deyin. Sonra bir müddət sonra həmin sahabələr qayıdıb deyir ki, ya Rasulullah, varlı qardaşlarımız bunu da öyrəndilər. Onlar da bizi kim deyirlər? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bu da deyir, Allahın lütfüdür, dilədiyinə verir. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem burada bizə və sahabələrə öyrədir ki, sədəqə yalnız var dövlətlə deyil, yəni pulla deyil. Yəni kimsə bacarmırsa var dövlətlə sədəqə vermək imkanı yoxdursa, yəni gözəl əməllər eləmək də sədəqədir. Necə ki, bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hər bir yaxşılıq sədəqədir. Yəni gözəl əməl eləmək, yaxşı əməl eləmək, bu özü də bir sədəqədir. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hər bir müsəlman sədəqə verməlidir. Sahabələr deyir ki, ya Rasulullah, əgər onun buna imkanı olmasa necə? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qoyun da o işləsin, əlləri ilə qazansın və qazandığından həm özü faydalansın, həm də ehtiyac sahibinə versin. Sahabələr deyir ki, ya Rasulullah, bunu da bacarmasa necə? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o zaman ehtiyacı olan birinə kömək eləsin. Çarəsiz olan birinə kömək eləsin. Sahabələr deyir ki, ya Rasulullah, bunu da bacarmasa necə? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o zaman qoy yaxşılığı əmr eləsin. Yaxşı işlər görməyi əmr eləsin. Sahabələr deyir ki, ya Rasulullah, əgər bunu da bacarmasa necə? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o zaman qoy pis işlərdən, yaramaz işlərdən əl çəksin. Bu da onun üçün bir sədəqədir. Yəni insanın günahdan əl çəkməsi, pis işlərdən əl çəkməsi və yaxud da yaxşılığı əmr eləməsi, xeyirxah işləri əmr eləməsi, bu da onun üçün bir sədəqə olur. Yəni bu hədisdən də görürük ki, Subhanallah, Allah Subhanahu taala qullarına savab qazanmaq üçün böyük bir qapı açıb. Və bu əməllərdə bu zikirlər, bu savabları qazanmaq bu da Allahın qullarına verdiyi bir sədəqədir. Necə ki səhabələr Peyğəmbər sallallahu aleyhi ve sellemdən soruşurlar ki, ya Rasulullah, biz deyir şiddət vaxtı, qorxu vaxtı səfərdə namazı qısaldıb qılırdıq. İndi əmin amanlıqdır. Biz onu tam mı qılaq? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, xeyr deyir, səfərdə namazı qısaltmağınız Allahın sizə verdiyi bir sədəqədir və siz də bu sədəqəni qəbul edin. Yəni bu da Allahın bir lütfüdür. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə bu zikirləri qeyd edir sədəqə kimi. Həqiqətən də deyir, Subhanallah demək sədəqədir, Elhamdülillah demək sədəqədir, Allahu Ekber demək sədəqədir, La ilahə illallah demək sədəqədir. Yəni bu kəlmələrin xüsusi yeri var. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allaha ən sevimli olan kəlmə dörddür. Subhanallah, Velhamdülillah, Ve la ilahə illallah, Vallahu Ekber. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mənim üçün Subhanallah, Velhamdülillah, Ve la ilahə illallah, Vallahu Ekber deməyim dünya və içindəkilərdən daha əzizdir. Və başqa bir hədisdə yaşlı bir sahabə Peyğəmbər sallallahu aleyhi ve sellemə deyir ki, ya Rasulullah, deyir, mən qocalmışam. Qocalıq məni əldən salıb, mənə elə bir əməl öyrət ki, mən oturduğum yerdə savab qazanım. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, 100 dəfə Subhanallah de, buna görə İsmail övladlarından 100 kölə azad etmiş savabını qazanarsan. 100 dəfə Elhamdülillah de, buna görə mücahidlərin mindiyi 100 dənə hazır atın savabını qazanarsan. 100 dəfə Allahu Ekber de və buna görə də Allah yolunda qurban kəsilmiş və qəbul olunmuş 100 dəvənin savabını qazanarsan və 100 dəfə də la ilahə illallah de və bu da sənin üçün yerlə göy arası savabları doldurar. Və bu zikri dediyin gün heç kim səndən daha çox savab qazanmayacaq. Təbii ki, bu zikri deyən istisnadır. Yəni 100 dəfə Subhanallah, Peyğəmbər sallallahu aleyhi ve sellemə deyir, İsmail övladlarından 100 kölə azad etmiş savabdır. Yəni kölə azad etməyin savabı nədir? Bir kölə azad etməyin savabı Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Kim bir qul azad eləyərsə, Allah da onu cəhənnəmdən xilas eləyər. Yəni bir kölə azad etmək cəhənnəmdən xilas olmaqdır. Yəni 100 dəfə Subhanallah demək bir gündə.
100 qul azad etməkdir. 100 dəfə elhamdülillah demək 100 dənə hazır döyüş atının savabıdır. 100 dəfə Allahu Ekber demək Allah yolunda kəsilib, qurban verilib, yəni qəbul olunan 100 dəvənin savabıdır. 100 dəfə lə ilahə illallah demək yerlə göy arasını savabla doldurur və həmin gündə heç kim səndən daha çox savab qazanmır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm başqa bir hədisdə deyir ki, yeryüzündə lə ilahə illallah, vallahu akbar, subhanallah, velhamdülillah deyən elə bir müsəlman yoxdur ki, onun günahları dənizin köpüklərindən çox olsa belə Allah onu bağışlamasın. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, qalxanınızı götürün. Sahabələr deyir ki, ya Rasulullah, üstümüzə düşmənmi gəlir? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, xeyr. Sizi oddan qoruyan qalxanınızı götürün. Onlar da subhanallah, velhamdülillah, və la ilahə illallah, vallahu əkbər kəlmələridir ki, bu kəlmələr sahibini cəhənnəm odundan qoruyur, onu öndə aparır və savabı da əbədi qalacaq əməllərdir. Və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, tərəzdə ən ağır gələn kəlmələr necə də gözəldir. O kəlmələr subhanallah, velhamdülillah, və la ilahə illallah, vallahu əkbər kəlmələridir. Başqa bir rəvayətdə bir sahabi Peyğəmbər sallallahu aleyhi ve sellem yanına gəlir, deyir ki, ya Rasulullah deyir, mən deyir, Quran əzbərləyə bilmirəm. Mənə elə bir şey öyrət ki, bu mənim üçün Quran əzbərləməyi əvəz eləsin. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Subhanallah, velhamdülillah, və la ilahə illallah, vallahu əkbər de, bu sənin üçün Quran əzbərləməyi əvəz eləsin. Yəni, Subhanallah, baxırıq ki, yəni şəriətdə, Quranda, sünnədə bizə gözəl zikirlər gəlib. Hansı ki, bunun qarşılığı böyükdür, savabı böyükdür. Ancaq, məsələn, bugün bidət əhli insanları bundan yayındırırlar. İnsanlara xurafatlar öyrədirlər, insanlara şəriətdə olmayan zikirləri öyrədirlər. İnsanlara mərsiyə demək, ağı demək, ağlamaq və yaxud da hu-hu deyib qışqırmaq, necə ki, sufilər eləyir və s. Yəni, bu cür şeylər öyrədib insanları həqiqi zikirdən, həqiqi Peyğəmbər sallallahu aleyhi ve sellemin bizə öyrətdiyi zikirdən yayındırırlar. Və sonra hədisin davamında Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yaxşılığı əmr etmək sədəqədir və pislikdən çəkindirmək də sədəqədir. Ümumiyyətlə, insanlara yaxşılığı əmr edib pislikdən çəkindirmək bu böyük bir əməldir və başqa bir hədisdə də bunun qarşılığının cənnət olacağı deyilir. Və insan, müsəlman üçün də önəmlidir bilsin ki, yaxşılığı əmr edib pislikdən çəkindirir və özü də buna əməl eləməlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qiyamət günü deyir, kimsə gətiriləcək, bağırsaqları töküləcək qarnından, özü də odun ətrafında, eşyəyin dəyirmanın ətrafında fırlandığı kimi fırlanacaq. Və insanlar ona deyəcək ki, sən dünyadaykən bizə yaxşı işlər görməyi əmr eləyirdin və pis işlərdən çəkindirirdin, sənin niyə halın belədir? Və o da deyəcək ki, mən sizə yaxşı işləri əmr eləyirdim, pis işlərdən çəkindirirdim, ancaq özüm ona əməl eləmirdim. Yəni, sənə vacib olan odur ki, bildiyin şeylərə əməl eləyəsən və sənə haram olan şeylərdən də çəkinəsən. Və təbii ki, yaxşılığı əmr edib pislikdən çəkindirmək üçün də sənin şəri elmin olmalıdır. Və etdiyin yaxşılığın da şəriətdən olduğunu bilməlisən. Yəni, elədiyin yaxşı əməl şəriətdən deyilsə, yəni sən onu əmr edə bilməzsən. Və ona görə də yaxşılığı əmr edib pislikdən çəkindirmək babında, yəni bir yaxşı əməli əmr edirsən, sən bilməlisən ki, bu əməl şəriətdəndir. Məsələn, sən durub insanlara deyə bilməzsən ki, məsələn, zöhr namazını bugün 6 rükət qıl. Məsələn, 4-6-dan çoxdur, yox. Yəni, sən bilməlisən ki, sənin əmr elədiyin əməl, yaxşılıq niyyətinlə əmr elədiyin əməl bu ibadətdir və şəriətdəndir. Və eyni ilə pislikdən çəkindirəndə də bilməlisən ki, çəkindirdiyin əməl də yəni, şəriətin qadağan elədiyi, şəriətin haram buyurduğu əməldir. Və həmçinin də qarşı tərəf çəkindirdiyin adam, günahdan çəkindirdiyin adam bilməlisən ki, bundan sonra daha betər bir əməl eləməyəcək. Yəni, pisliyi daha başqa bir pisliklə, daha böyük bir pisliklə, daha bir böyük bir günahla əvəz olunmayacaq. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sizlərdən birinizin öz həyat yoldaşı ilə yaxınlıq etməsi sədəqədir. Sahabələr soruşur ki, ya Rasulullah deyir, bizdən kimsə öz həyat yoldaşından yaxınlıq eləyir, buna görə də mi savab qazanır? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, əgər o bunu haram yolla etsəydi, günah qazanardı, eləcə də
halal yolla eləyir və savab qazanır. Və subhanallah burada böyük bir fayda var ki, həmsinin bidət əhlinə də bir rədiyə var ki, səhabələr bilmədiyi, onlara qaranlıq qalan bir şeyi Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşardılar. Yəni üstündən keçməzdilər. Və onlar nəyi soruşmuyublarsa, bu gün də onu soruşmaq bidətdir. Məsəl, və yaxud da təvir eləmək və yaxud da inkar eləmək, bunlar hamısı şəriətə müxalif əməldir. Məsələn, Allah subhanahu taala Qurani Kərimdə deyir ki, Allah Adəmi iki əlinlə yaratdı. Yəni səhabələr bunu Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşmuyublar. İki əl necədir? Və yaxud bunu təvil eləməyiblər, yozmuyublar və yaxud da bunu inkar eləməyiblər. Necə gəlib o cür qəbul eləyiblər. Və eyni ilə də səhabələrə qaranlıq qalan hər şeyi soruşurdular. Soruşmuyublarsa bu gün onu soruşmaq da bidətdir, necəliyini. Və yaxud onu inkar eləmək və yaxud da başqa yerə yozmaq və yaxud təvil eləmək və yaxud da qüdrət mənası vermək və s. bunlar hamısı şəriətə müxalifdir. Və bidət əhlinin elədiyi əməllərdəndir. Və yaxud Allah subhanahu taala Qur'an-ı Kərimdə deyir ki, Ər-Rəhmanu aləl arşi istəva. Rəhman, yəni Allah ərşə ucaldı, ərşin üzərinə ucaldı. Burada səhabələr o ucaldı sözünü nə başqa cür təvil eləyib deməyiblər, hökmü altına aldı. Və yaxud da onu inkar eləməyiblər, və yaxud da ona keyfiyyət verməyiblər, və yaxud da keyfiyyətini soruşmuyublar. Yəni bu gün də onu soruşmaq bidətdir və ona müxalif olmaq bidətdir. Necə ki İmam Məlik rahimehullah deyir ki, Allahın deyir ərşin üzərinə ucalması biz buna iman gətiririk. Yəni buna iman gətirmək vacibdir. Ona keyfiyyət vermək və yaxud da o barədə sual vermək isə bidətdir. Yəni onun necəliyi barəsində soruşmur. Həmçinin bu hədisdə çox gözəl bir fayda var ki, yəni bir insan yaxşı bir əmələ niyyət eləyir, onu eləyə bilmir və yaxud da başqa birisi onu eləyir. Bunlar savabda eyni deyil. Bunların qazandığı savab eyni deyil. Yəni, kimsə sual verə bilər ki, bu hədislə o biri hədis bir-birinə zid gəlir, hansı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, insanlar dörd qisimdir. Birinci qisim odur ki, Allah subhanahu taala onlara var dövlət və təqva verib, onlar da var dövləti Allah yolunda xərcləyirlər. İkinci qisim insanlar da odur ki, Allah subhanahu taala onlara təqva verib, amma var dövlət verməyib. Onlar da deyir ki, bizim də var dövlətimiz olsaydı, biz də Allah yolunda xərcləyərdik, onlar əcirdə eynidirlər. Bu hədislə o hədis əslində xeyr, bir-birinə zidd deyil. Məsələn, burada səhabələr Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlib deyəndə ki, varlı qardaşlarımız sədəqə verir, çox savab qazanır, biz onu eləyə bilmirik. Peyğəmbər sallallahu əleyhi və səlləm onlara demir ki, siz də niyyətinizə görə onlarla eynisiz, xeyr. Onlar əcirdə eynidirlər nə deməkdir? Yəni, əcrin əslində eynidirlər. Ancaq qazandıqları savabın sayında eyni deyirlər. Məsələn, mənim niyyətim var ki, bir məhcid dikim və həqiqətən də buna can atıram, amma ki, bacarmıram, imkanım yoxdur, maniyələr var. Amma sən bunu eləyirsən, bu məhcidi dikirsən. Mən də, sən də o əcrin əslini qazanırıq. İkimiz də bir əcri qazanırıq. Ancaq mənim bir əzrim elə bir olaraq da qalır, ancaq sən o əməli elədiyinə görə sənin o bir əzrin 10 dəfəyə, 700 dəfəyə və daha çox qata vurulur. Yəni, əzrin sayında əməl eləyən adamla əməl eləməyən adam eyni deyil. Bəli, hər ikisi əzrin əslini qazanır, o bir savabı qazanır. Niyyət eləyəndə, əməl eləyəndə. Ancaq əməl eləyənin savabı vurulur 10 dəfəyə, 700 dəfəyə və daha çox. Yəni, bu da onların fərqidir. Və həmçinin insan bir xeyir əmələ niyyət eləyəndə nə vaxt savab qazanır? Həmişə savab qazanmır. Əgər o əməli eləməyə can atarsa və bunu eləməyə imkanı olmazsa, o zaman savab qazanır. Yox, əgər məsələn imkanı var tənbəllikdən dolayı və yaxud da nəfsindən dolayı və yaxud başqa səbəblərdən eləmək istəmirsə, ancaq niyyətində var eləsin, xeyir, buna görə savab qazanmır. Və Allah subhanahu taala bizi eşidib faydalılardan eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.